test toplusunun 19-cu mövzusu bucaqlar, çoxbucaqlar mövzusu, sonuncu mövzusu, mövzusu trapesiya və onun orta xətti mövzusunu izah edəcəyəm. Çalları izah edəcəyəm. 1-dən 80-ə qədər olan suallardır. Baxaq suallarımıza. Deməli, sual 1. Trapeziya və onun orta xətti. Deməli, bucaqlarından biri 155 dərəcə olan bərabəryanlı trapesiyanın kiçik bucağını tapın. 180 - 155 = deməli 25 dərəcə bir doğru cavab olur. B variantı. Bucaqlarından biri bir 65 dərəcəyə bərabərdirsə, onda 2 olacaq. 180 - 65 = 115 dərəcədir. 2 doğru cavab oldu, C variantı. Çünki bərabəryanlı trapesiya, baxın, yan tərəflər bərabərdirsə, onda bu tərəfə bitişik bucaqlar da bir-birinə bərabərdir. Tutaq ki, bax bura 65 dərəcədirsə, bura da 65 dərəcədir. Paralel düz xəttlər arasında qalan daxili bir təkli bucaqlar olduğuna görə, bir tərəfə bu tərəfə bitişik bucaqların cəmi 180 olmalıdır. Bura olacaq 115, 115 dərəcə. Bax belə. Sual 3. ABST trapesiyasında A B C D. Aha, trapesiyasında MN paraleldir. Yox, AD-yə MN AD-yə paraleldir. Aha, olsun bu MN. M nöqtəsi üzərində CD tərəf M nöqt nöqtəsi CD tərəfi üzərindədir. Aha, doğrudur. AB-nin uzunluğu 16. B-nin uzunluğu 4. B-im 4sə onda MN alacaq 12, çünki AB 16 də axı. T-nin uzunluğu 3 olduğunu bilərək ND-ni tapın. İndi bizdən nə soruşulur? ND-ni. Eee, burada gəlin biz gedək. Bu paralel, bax bu paraleli bura köçürək. Köçürdüm bura bu şəkildə. Bura 4 olacaq, bura oldu 12. Çünki burada bir parallelogram almışıq. Parallelogramın qarşı tərəflər bərabərdir. Bir dəqiqə bunu daha yaxşı paralel şəkildə çəkim. Baxın belə. İndi daha yaxşı oldu. Bura 4, bura oldu 12. Onda burada 2 dənə oxşar üçbucaq alırıq. Bax burda bu o üçbucaqların oxşarlığından CN-in CD-yə nisbəti bərabərdir. Məsələn bu olsun CK, bu da olsun E. CK-nın CE-yə olan nisbəti, CE-yə olan nisbəti. CE-n 3dür. Bu da olsun x. Bizdən m-d-ni soruşur uşağı. CD olsun 3+x = CK 4dür. CE-nin də uzunluğu 12 üçbucaqda 16. Burada qaldı 4. 3+x = 4 dəfə 3-ün 12, x də bərabər 9. Doğru cavab oldu. 9, 3 B variantı. 4-cü sual. Bərabər yan trapesiyada bir trapesiya çəkək. Bərabər yanlıdır. Çörbucaq təpəsinə çəkilmiş hündürlük, çörbucaq təpətən bir hündürlük çəkdik. Oturacağı 7 və 49 uzunluğunda parçalara bölür. 49dursa, bura 7dirsə, bura dolacaq 7. Axı bu uzunluq 49u idi cəmi. Onda 49dan 7 çıxanda bu, bu hissə olacaq da 42. Bax bu hissə oldu 42. Deməli kiçik oturacağı soruşur. Kiçik oturacq olmalıdır 42. Dörd doğru cavab oldu D variantı. 5-ci sual. Sual 5. Orta xəttə 16 olan Oturacaqların nisbəti 3 bölünsün 5 olan orta xəttli. Bura 3x, 5x. Deməli orta xəttli 16-dır. Təbii ki, kiçik oturacağı tapın. Qaydaya görə 3x + 5x bölünsün 2 oturacaqların cəminin yarısı bizə orta xəttli verməlidir. 8x = 32, x = 4. Kiçik oturacağı soruşur. 3 vurulsun 4 = 12. Doğru cavab oldu 5, A variantı. Davam edək 7-ci sual ilə. Bərabər trapesiyanın diaqonalı yenə bərabərliyi bir trapesiya çəkək. Yan tərəflər bir-birinə bərabərdir. Diaqonalı onun iti bucağını teqna çəkdim. İti bucağı 25 və 40 dərəcəyə bucağı ayırır. Buru olsun 25 dərəcə, buru olsun 40 dərəcə. Onda bu 40 dərəcədirsə, bu bucaq olacaq 40 dərəcə bu şəkildə trapesiyan böyük bucağını hesablayın. Və yox da bura ehtiyac deyil. 25 40 iti bucağı əgər 25 + 40 = 65-dirsə, böyük bucaq kör bucağıdır də. 180 - 65 = 115 dərəcə olar. Doğru cavab oldu 8 C variantı. 9-cu sual. Mən Y e MNKP trapeisasında NE parallel KP-yə, MY-nin uzunluğu 6, YP-nin uzunluğu 5-dirsə, bizdən trapeisyanın orta xəttini soruşur. Bax, burada paraleqram görürsüzmü? NK PY paraleqram. Qarşı tərəfləri bərabər. Deməli NK də olacaq 5. Orta xətt, orta xətt bərabərdir 5+ yəni NK+MP, MP-nin də uzunluğu 11-dir. 11/2 16-nın 2-yə böləndə 8. Doğru cavab oldu 9, D variantı. On da bu tipdə sualdır. 11-ə baxaq. Məsələ 11. ABC-də bərabəryanlı trapesiyasında AC diaqonalı yan tərəfə perpendikulyardır. Bura 90 dərəcədirsə, bura olacaq onda 90-dan çıxarıq 35, çünki düzbucaqlı üçbucağın üç iti bucaqlarının cəmi 90 dərəcəyə bərabərdir. Bura oldu 55 dərəcə. İndi deyir ki, BAC-ni soruşur. Baxın B, AC bərabəryanlıdsa, bərabəryanlıdsa Bucaq A bucağı, bucaq D-yə bərabər olmalıdır 55 dərəcə. Tutaq ki bu bucaq olsun alfa. Yəni alfa-nın üzərinə 35 gəlsək bizə 55 verməlidir. Alfa da bərabər 20 dərəcə. Bizdən tələb olunan bucaq olur 20 dərəcə. Davam edək. Növbəti 12-də bu tipdə məsələdir. 13-cü sualla baxaq. ABC trapesiyasında deməli trapesiyan bucaqlarını tapın. 128 dərəcədirsə 180-dən çıxırıq 128 bərabər 62 dərəcə. Bura oldu 62. 154 dərəcədirsə Deməli 180-dən çıxırıq 154, o da bərabərdir 26. Deməli 62 26 128 palet 128, 128 154 154. Bu da 128. Nəyə görə? Palet düz xətlər arasında qalan daxil çarpaz bucaqlar var. Bax burada. 154 154. Bu bucaqlar bərabər. Deməli 62 26 128 154. Varmı belə cavab? 62. Daha dorsa 52 yüzləsirəm 52. 52 28 52 26 128 154. Məncə bax B variantı 13 doğru cavab oldu. B variantı 14 bu tipdə məsələdə bax bu 46 bu olacaq 36. 46 və 36 mütləq var. 46 və 36 olan doğru cavab da yalnız D variantıdır. Bu şəkildə. 15-ci sual trapesiya, böyütürəcəyi 20 orta xətti, böyütürəcək olsun 20 kiçik üçbucaq xdir. Yarıya böləndə orta xətti vermələr bərabər 16. Burdan 20 + x = 32, x də bərabər 12. Kiçik üçbucaq olacaq 15, E variantı. 17-ci sual. Tərəflərin uzunluqları nisbəti 2 3 5 7 və perimetri 51 olan dörbucağın tərəflərini tapın. Tərəflərin uzunluqları nisbəti 2 3 5 7, 7. perimetri 11. Deməli 2x + 3x + 5x + 7x = 51. 10 17x = 51, x də bərabər 3 dördcaqın tərəflərini 2*3=6, 3*3=9, 5*3=15, 7*3=21. Doğru cavab olacaq 17 B variant. 6 9 15 21. 18-ci sual. Orta xətti C olan oturacaqları A və B olan trapesiyada 2a+2b-2c=15dir. Qaydaya görə biz bilirik ki a+b 18-ci sualı yazıram da a+b/2c=b. Burdan a+b=2c. Bax, burdan ikinci mötərizə xətinə çıxardıram. A + B - C = 15. A + B-nə 2C yazıram. 2-ni də 2-yə vuran da 4C - C = 15. C bərabər, = C = 5. C-ni soruşur, 18 doğru cavab olur. B variantı. 19 da bu tiptə məsələdir. 20-yə baxaq. İki təbucaqı, körbucağın üstdəfə kiçik olan, bərabəryanlı trapesiyanın körbucağını tapın. 1x-dir, bir, -di, bir digəri -di, 3x-dir, bərabərdir, bir tərəfəki bucaqlar 180 eləməldi. 180x də bərabər 45. Körbucağı soruşur. 180 - 45 = 135 dərəcə. Doğru cavab oldu 20 D variantı. Davam edək 22 nömrəli məsələ. ABCD trapesiyasında A, B, C, D trapesiyasında AB AD-yə paraleldir. Səf adlandırdım. A, B, C, CD. İndi düz oldu. AB CD-yə paralel olmalıdır. AC diaqonalı, AC diaqonalını çəkək. Aha. Trapezin orta xəttinin 6 və 21. Bura olsun 6, bura olsun 21. Hissələrə bölür. Trapezin böyütürəcəyini tapın. Bax, bu kiçik ötrəcəyə, kiçik ötrəcəyə. Bura 6-dırsa, 6-nı 2-yə vurmalıyıq. 6 vursun ki bərabər 12 qaydaya görə. Əgər böyük tərəf 21 isə, böyük olacaq. 21 vurulsun ki, bərabər 42-yə bərabərdir. Trapeziyə də belə bir qayda var. Doğru cavab oldu 22 C variantı. 23-cü sual. Sual 23. Təb bərabəryan trapeziyan yan tərəfi bərabəryan trapeziya çəkdik. Yan tərəf onun orta xəttinə bərabərdir. Yəni a, b bud olsun c. Trapeziyan perimetri 48 olarsa, bərabər yanlı olduğuuna görə bura olsun yan tərəf orta xəttdirsə onda bura c c olsun a + b / 2 c-yə bərabərdir. Buradan a + b = 2c. Trapeziyan perimetri P = a + b + c + c olacaqdı. a + b-nin yerinə a + b-nin yerinə 2c yazıram burada + 2c = 4c. O da bərabər perimetr 48, c = 12. Onun yan tərəfini tapın. Yan tərəf elə c-dir. Doğru cavab oldu 23, E variantı. Daha sonra 25 nömrəli məsələ trapezin diagonallarından biri onun emel orta xəttini 25 abc-də de, trapezin diagonallarından biri MN orta xəttini bu olsun MN bu da bunun diagonalı Orta xəttini M nöqtəsindən başlayaraq 6/7 bura 6x-dir bura da olsun 7x Deyək ki, ikinci diaqonalın orta xətti M nöqtəsindən başlayaraq hansı nisbətdə böltdüyünü tapın İkinci tiyagonalda diqqətlə baxsaq, ikinci tiyagonalda hansı nisbətdə? E, Həmin bu tiyagonalı yadda saxınca 7/6. Bax, burdan bura qədər məsafə 6-dırsa, burdan bura qədər məsafə 7-dirsə, 10 üstü 2-dir. İndi burdan bura qədər məsafə olacaq 7k, burdan bura qədər məsafə olacaq yenə 6k. 7/6. Doğru cavab oldu 25 B variantı. 26-cı sual. Trapeziyanın tiyagonalı 10 və 12 santimetrdir. Bizim trapeziyamız Dia kanallar 10 12-dir. Tapələri onun tərəflərinin bitən diğini açdıq. Təpələri onun tərəflərinin orta nöqtələri. 14 bucaqlının perimetrini tapın. P = E birbaşa e, bu qaydası e, şəklə aid e, deyil. P = 10 + 12, o da bərabər 22. Bu da bunun belə qaydası doğru cavab oldu. 26 A variantı. 27-ci sual. ABCD bərabəryanlı trapesiyasında AC diaqonalı yan tərəfə perpendikulyardır. 90 dərəcə bucaq əmələ gəlib. C açısı 25 dərəcədirsə, bura olacaq 65 dərəcə. BAC bucağı bərabər yanlıdsa, onda A bucağı da 65 dərəcəyə bərabər olmalıdır. Taxt budaçı bir alfa bucağı olsun. Alfa + 25 = 65. Alfa da bərabər 40 dərəcə. Doğru cavab oldu 27, E variantı. 28-ci sual. Bərabəryanlı trapesiyanın oturacaqları 50 və 14 bərabər yanlıdır. Oturacaqları 14 və 50. Bura olsun 14. 50dirsə 2 dənə hündürlüyünü çəkirəm. Bura olacaq 14. Bax bu iki tərəf bərabər yanlı olduğuna görə bu iki tərəfdə bir-birinə bərabər olar. 50 - 14 bölünsün iki, bərabərdir. 2 bərabərdir. 36-nı 2-yə böləndə 18. 18 18. Bu belə tapmış olduq. Diagonalı isə 40dır. Diagonalı necədir? 40. Bak bu digər kanal 40dır. Hündürlük çəkmiş axı. Onda biz bunun hündürlüyü tapa bilərik. Bu olsun h. Bak hardan Bu düzbucaqlı üçbucağa diqqətlə baxın, hündürlüyü tapaq. H = kök altında 40-ın kvadratı - 32-nin kvadratı. O da bərabər 72 * 8. 72 yazıram kök altında 9 * 8 * 8, 8. O da bərabər 8 * 3 = 24. Hündürlüyü tapdıq, çiləcə də 24. Ona yan tərəfi yenə indi yan tərəfi bax burada bir düzbucaqlı üçbucaq var da, 24 18 katetləri olan. Bu da olsun təkcə c, t-ni tapaq kök altında 24-ün kvadratı + 18-in kvadratı. Bu da bərabərdir. 24-ün kvadratı 576, 18-in kvadratı 324. O da bərabər kök 6-nın 900-dən 900 çıxır 30. Yan yəni, tərəfi tapdıq 30, deməli bu tərəfdə olacaqdı 30. Üçüncəni də daha dəqiq desəm, e, trapeksiyanın perimetrini soruşur. P = 30 + 30 + 14 üstə gəl oturacaqları 50. 63nə 50 gələndə 110, 124. Doğru cavab oldu 28, A variantı. 29-cu suala baxaq. ABC trapeksiyasında Eyni paraleldir AD-yə. AB-nin uzunluğu 12-dir. D-nin uzunluğu D-nin uzunluğu da 12-dir. Aha, C-nin uzunluğu 4 olarsa, MB-ni tapın. Bizə MB-ni tapmaq tələb olunur. Onda belə yaza bilərikmi? E İki paralel düz xəttlər belə. Paralel köçürmək istəyəndə bunu bu şəkildə bura Bax, belə paralel çəçürdüm. Bunu belə paralel çəçürdüm. Düzdür? Bizdən MB-ni soruşur. Əgər AB-nin ümumi uzunluğu 12-dirsə, bax olsun 2, bu olsun x, bu hissə olsun 12-x. Bu iki üçbucağa baxın. Biri bu balaca üçbucaq, biri də ümumilikdə bax bu böyük bu üçbucaq. Oxşarlıqdan istifadə edək. Oxşarlığa görə x-in ümumi uzunluğu nətcədir? Ümumi uzunluq CK olsun məsəl. CK uzunluğu AB-yə bərabər 12-la nisbəti bərabərdir. 4-ün 4-ün soncəldə 16 olan nisbəti. Burda qaldı 4. 4x = 12, x də bərabər 3 aldım. Mən x-i 3 aldımsa, indi bizdən MB-ni soruşur. Bu hissəni soruşur. Bu hissə də bu hissəyə bərabər olar mı? Çünki paralelqram var. Bu da kiçik bir paralelqramın qarşı tərəfləri bir-birinə bərabərdir. Doğru cavab olar 29, 3, hası variant C variantdır. 30 nömrəli sual. Bərabəryan tapetsinin çörbucaq təpəsindən bərabəryan tapetsə çəkdim burğucaq təpəsindən çəkilmiş hündürlüyü orta xətti 2 və 11 santimetr hissələrə bölür. Bura olsun ki, bura olsun 11. Deyək ki, böyütəcəyəm uzunluğunu tapın. Böyütəcəyəm uzunluğunu tapın. Deməli, ə, əgər bura 2dirsə, indi baxaq, bura hündürlükdür, düzdür? Burdan da bir bölsəm, bərabər yanlıdır də. Bura olacaq 2. Da 11-dən 2 çıxanda bax bu hissə qaldı mı 9? Bura 9 olsun, bura x olsun, bura olsun x. Bura da olacaq 9. Bu belə. Çünki nəyə görə? Kiçik tərəfdə də bax bu üvlə paralleldirlər, bir-birinə bərabər olarlar. Onda orta xəttin uzunluğu ıı, orta xəttin uzunluğu deyir 11+2-dirsə, orta xəttin uzunluğunu tapaq. Orta xətt bərabərdir 2+9+2 = bərabər 13. Və ya da 2+11 də yaza bilərdik, fərqi yoxdur. Onda 13, yəni orta xətt bərabərdir. Kiçik oturacaq 9, böyük oturacaq x+x+9/2-yə. Belə. Burdan 26 = 18+2x x = 8, x də = 4. X-i 4 tapdıq. 4 4. İndi bizdən böyütürəcəyinin uzunluğunu soruşur da bu. Böyütürəcək 2x + 9-dur. O da bərabər 2 * 4 + 9 = 17. Doğru cavab olur 30 D variantı. Belə davam edək. Növbəti 31-ci sual. ABC trapesiyasında BC AD paralleldir. AC bərabərdir, deməli CD-dir. BC-nin uzunluğu 1-dir. Aha. AC CD-yə bərabərdir. Deməli biz buradan hündürlük çəkə bilərik. Hündürlük çəkdim. Hündürlük çəksəm, daha sonra bucaq A 90 dərəcə. 90 bucaq A-nın 90 dərəcə olduğunu verib, təbii ki, düzbucaqlıdır. MN orta xəttinin uzunluğunu tapın. İndi baxın, ə, başqa bizə heç nə verilibdi. AC CD-yə bərabərdirsə çəkilmiş hündürlük həm də median olar. Mediandursa, mediandursa Ə e, bak BC-nin uzunluğu 1dirsə, taqıç bolsun AK, AK da 1-ə bərabər olacaq, düzdür? Çünki düzbucaqlının qarşı tərəfləri də bir-birinə bərabər oldu. Bu belə. Daha sonra başqa nə yaza bilərik burada? E, Meydan olduğuna görə AKKD-yə bərabər olar mı? Bura da olacaq 1 bu şəkildə. İndi orta xəttin uzunluğu MN = BC + AD / 2. O da bərabər. BC-nin uzunluğu 1dir, AD-nin uzunluğunu tapdıq 2 bölünsün 2-çı o da bərabər 3-ü 2-yə böləndə 1.5. Doğru cavab olur 31 A variant. 32-ci sual. ABD trapesiyasında AK və BK tam bölənlərdir. Bu alfa bucağı, alfa bucaqdsa, paralel düz xətlər arasında qalan daxili çarpaz bucaqlar var. Bax bu bucaq ilə şərlədiyim bucaq ilə bu bucaq bərabərdir. Deməli burada olacaq alfa. Burdan əgər ADK üçbucağına baxın. ADK üçbucağında adi tərəfi DK-ya bərabər ola. Nəyə görə oturacağı iç bucaqlar bərabərdir. Eləcə də beta, beta dursa, onda bu bucaqda olacaq beta. Yəni deməli KC də bərabər olmalıdır CB-yə. DS-nin uzunluğu 8-dir, AB-nin uzunluğu 12-dir. Aha, trapeziyanın perimetrinə tapaq. Tutaq ki, bu olsun AB-nin uzunluğu nə qədər idi? 12-dir. Bu olsun 12. DS-nin uzunluğu 8-dir. Tutaq ki, bura x istidir, bura olsun 8-x. Qaydaya görə DK x istə adətən x olmalıdır, bərabər yoxdur. KC 8-x istə CB də 8-x olmalıdır. Perimetrini hesablayaq. 32-ci sualda P bərabərdir 2x+ desenin uzunluğu neçədir? 8. Desenin uzunluğu 8 qədirəm. 8 üstə gələk. E, CB-nin uzunluğu 8-x üstə gələk AB-nin uzunluğu 12. Müsbət mənfi xətlər getdi. 16+12=28. Doğru cavab oldu 32, E variantı. Bax belə. 33 nömrəli məsələ. Trapeziyanın bir oturacağı digərinin 3 dəfə böyükdür. Trapeziyanın bir oturacağı digər oturacağından 3 dəfə böyükdür. Bura ikisi olsun, bura ikisi olsun. Oturacaq e, orta xətti tapaq. Orta xətt, orta xətt parçasının uzunluğu C. C = 3x + x oturacaqların cəminin yarısı 2x. Bu olsun 2x. İndi sualda deyir ki, orta xətt də onun böyütəcəyinin hasis səsin təşkil edir. 2x / 3x bərabərdir 3/2 hissəsini təşkil edir. Doğru cavab olur 33 A variantı. 35-ci sual. Müstəvi üzərində düz xəttə kəsməyin parçasının ucları Bu da bizim parçasının ucları. Bu müstəvidən 6 və 10 santimetrlik məsafədədir. Parçanın orta nöqtəsi müstəvidən hansı məsafədədir? Deməli biz or orta trapesiya orta xətti düsturu ilə gedəcəyik. 10 + 6 + bölünsün 2 = 16-nı 2-yə bölsək 8. Doğru cavab oldu 35 D variantı. 36-cı sual. Bərabəryanlı trapesiyanın sual 36. 36. Deməli bərabəryanlı trapesiya çəkirəm. Bizim bərabəryanlı trapesiyamız. Oturacaqları 6 və 15 Diqanalı onun tip bucağını yarıya bölür. Diqanal onun tip bucağını yarıya bölür. Aha, alfa, alfa. Onda bura da alfa olar, onda bura da olacaq 6. Bərabər yalnısa bura da olacaq 6. Gördünüz necə oldu? Bu alfa bucağı ilə alfa bucağı bərabərdir. Bunu belə də saxlayın. Diqanal tip bucağı yarıya böldsə, deməli bu alfa çə bu da alfa. Tam bölən idi. Oturacağı iç bucaqlar bərabər oldu bu, e, yəni bax bu hissə ilə bu hissə bərabər. Burada bərabər yalnı üç bucaq aldıq. 6+6 = yanlıq trapesiya da olduğuna görə yan tərəfləri bir-birinə bərabər oldu. 6+6. P = 6*3+15 = 33. 36 doğru cavab oldu. B variantı. Daha sonra 37-ci sual. Sual 37. E, bərabəryan trapesiyanın diaqonalı. Bərabəryan trapesiya çəkirəm. Diaqonalı iti bucağın təm böləndir. Iti bucağın təm böləndir. Orta xətti 7.5 7.5 və 12.5. Onda, onda 7.5-i bura olacaq 2-yə vuranda 15, böyüt və qoşulacaq 12.5-i 2-yə vuranda 25. Trapeziyan perimetrini tapın. Əgər bura 15-dirsə, bura da 15 olacaq. Niyə niyə görə? İti bucağının təm bölənliyi də axı alfa, alfa, alfa bərabərlər. O e, bərabər yanılma olduğuna görə də bu bir tərəfdə 15 olacaq. Onda P = 15 * 3 + 25, 45 + 25-də 70. Doğru cavab oldu 37, D variantı. 38-ci suala baxaq. ABC düzaçılı trapesiyanın 38. Bu belə. Düzaçılı trapesiyanın DB diaqonalı AB yan tərəfinə, deməli mən budunu adlandırım ABCD. DB diaqonalını çəkdim. AB yan tərəfinə perpendikulyar DC-nin uzunluğu 3, BC-nin uzunluğu 4 isə Pifaqora görə axı düzbucaqlıdır bu. DB olacaq Pifaqordan 5. AB tərəfinin uzunluğunu tapın. Deməli mən buradan bir hündürlük çəksəm, CB tərəfi 4 isə, məsələn BK hündürlükdə, DK-da olacaq 4. Bu şəkildə. Onda bizdə e, burada 5 olacaq. Bax burada 5. -dir bu şəkildə. Onda BK-nın kvadratı, BK-nın kvadratı bərabər düzbucaqlı təpəsindən çəkilmiş hündürlüyün tapılması. DK vurulsun AK 25 bərabərdir 4 vurulsun AK-nı x götürəyik. X, x də bərabərdir 25 bölünsün 4. Bizim trapeziyanı nə soruşur? AB tərəfini. AB-ni də indi Pifaqordan gedək. Bu da olsun məsəl üçün C olsun. C bərabərdir kök altında x-in kvadratı, yəni 16 da 625 / 25. O da bərabərdir e Bu x kvadratı da x kvadrat x-ə bərabərdir 2/5. Aha. 2/5. 2/5dirsə olacaqdır. Deməli 4də 25 + 25 o da bərabərdir 2də e, 15. 2də 15. 2/5dir də de de, elə deyil 2/5. De Annəyə səs edirəmmi? 4-ü verib BC 4-də bu hissədə 4-dür. BK olacaqdı debit. 3-dürsə, 3-dürsə ADB 5 olacaqdı. DK də 4 olacaq. BK-nın kvadratı 25 bərabərdir 4 vursun 2. x bərabərdir 25 bölək 4. Yox, 25 bölək 4 düzdür. Düz yazmışam. Ay Allah, x bərabərdir. Kvadratı yazmışam ax bunu. x kvadratı ehtiyacı yoxdur. BK baxın 25 25 bərabərdir dekanın uzunluğu 4 vurax x. X də bərabər 25 bölək 4. Doğrudur. Onda mən s-ni tapsam s bərabər 25 bölək 4 oldu bura. 16-da 625. Üstünə 25 gəlirəm. Bu 3 da x ay Allah 3. Hündürlük 3dirsə üç budulmalıdı 3. 9 = 4 vurulsun. Deməli 9 = 4 vurulsun. Nəticə olacaq? x = x də bərabərdir 4/9. 4/9-su c = kök altında 9 + 16 = 81. O da bərabərdir 4/15. Doğru cavab oldu. Diqqətimdən yayındı. Doğru cavab odur 38 C variant. 39. Trapezin diaqonaları 6 və 8 sm olub qarşılıqlı perpendikulyarlardır. trapeziyan deyən qonallar 6 və 8. Qarşıqlı bir-birinə perpendikulyarlar olsun. İndi rəngini dəyişəcəm. Deyək ki, bu biri 6-dır, bu olsun 6, bu olsun 8. Trapeziyan orta xəttini tapın. İndi mən nə edəcəm? Həmin bu, bax bu istin buranı uzadacam bu şəkildə. Bu nöqtədən həmin bu uzunluğu 6 olan diagonalla paralel bir düz xətt çəkirəm. Çəkdim. Əgər bu diagonalın uzunluğu 6-dırsa, Bu deqananın uzunluğu da 6 olacaq. Çünki nə? Bu tərəfin uzunluğu da 6 olacaq. Çünki paralleqram əmələ gəlir. Paralleqramda qarşı tərəflər bir-birinə bərabərdir. Bu şəkildə. Tutaq ki, bura A olsun, bura olsun A, bura olsun hər hansı B. Əgər bura Bdirsə, burada B olacaq mı? Nəyə görə? Çünki paralleqramın qarşı tərəfləridir. Daha sonra e, deqanalar 6 və 8-dir. 6 8 6 onda biz Bax, burada bir-birinə paraleldir. Paralel də də bax bunlar bir-birinə 90 dərəcə bucağa mələ gəlibsə, burada da mütləq 90 dərəcəli bir bucağa gəlməlidir. Bu belə. Bir tərəf bax bu tərəfin uzunluğu 8dir, 8dir. Bu tərəfin uzunluğu, yəni düzbucaqlı üçbucuğun düz katetləri, katetlər. Bir tərəfi 6dir, düzdür? Onda mən bax bu hissəni tapa bilərəmmi? A+B-ni tapa bilərəm. A+B bərabər Pifaqordan alıram ki 10-a bərabərdir. Bu belə. Trapeziyanın da orta xəttini soruşur. Bizim trapeziyamız axı buydur. Bax, trapeziyamız buydur. Başqa birini tamamilə başqa bir rənglə istifadə edim. Bizə lazım olan trapeziya bax bu mavi rəngdə olan trapeziyadır. Mavi trapeziyadır. Həmin bu trapeziyanın toxucu bu da olsun orta xəttdir. Orta xəttdə olsun məsələn kəs x bərabərdir. İkiz, orta xətt nəyə bərabərdir? Oturacaqları böyütürəcəyi A-dır, kiçik oturacağı B-dir a+b bölünsüncə oturacaqların cəminin yarısı. Deməli, 10 oturacaqların cəmini almışıq ki, 10dur. 10/2 bərabərdir 5. Doğru cavab olur 39 D variantı. Davam edək. 40 da eyni ilə bu, bu tipdədir. 41 nömrəli məsələ ilə. Düzbucaqlı ABC-li tapetiyasında Deməli, çəkək 41 düzbucaqlı AB. AD paralleldir. A B C D. CD. AD BC paralleldir. CD perpendikulyarlardır AD-yə. Necə? CD perpendikulyarlardır. Çəcə perpendikulyarlarsa buradan başlayaq. A A adlandırmağa. B C De, Yani CD, AB, AB, perpendiküler oldu. Hem de AD BC paralel oldu. Ayşe'nin uzunluğu AC diye ben anlatacağım. <laughs> Bu AC'nin uzunluğu iki tane CD'ye beraber. Yani CD ikisi ise AC olacak iki kez. Demek 30 derece yapacak karşısında olan kaydı tipetonuzun yarısına beraber olur. Bu oldu 30 derece. BAC'nin uzunluğu. BAC'ye bakın 15 derece. Bu da olsun 15 derece. Ne soruşur? tapın tapını deyir. BC'nin tapını. 30 dərəcədirsə biz buradan bir e, hündürlük çəkə bilərikmi? 2x bura 60 dərəcə bucaq qarşısında katet olacaq x3+3. Bura olsun x3+3. x3+3 İndi düşünürəm ki, gəlin burada bir balaca iş görək. Burdan B təpəsinə hündürlük çəkirəm. Deməli, hündürlüklə bu bucaq oldu mu? 45 dərəcə. 30-45 bura da olacaq 45. Deməli, bax bura x isə, bura da olacaq x. Bax bu hissə, məsələn, BK də olacaq x. Ağar indi baxın, əgər AD-nin uzunluğu x kök altı 3 üçdürsə, DK-nın uzunluğunu tapa bilərik. DK bərabər e, DK bərabər deməli 2x kök altında 3 - x o da bərabər x-i mötərizə xaricinə çıxardanda kök altında 3 - 1 x vurusun kök altında 3 minus 1-ə bərabər oldu. Bu belə. Ee, onda bu, bu DK CB-yə bərabər olacaq. x vurusun kök altında 3 minus 1. Daha sonra bizə CD-nin uzunluğu verilib 2. CD. İndi baxın, əla CD-nin uzunluğunu 2 veribmiş. Heçmən görməmişəm. Bura 2-dirsə, bura da x-lərin yerinə 2 yazaq. Harda 2x varsa 2, 2 oldumu 2. Və togar cavab oldu 41 var E variantı. Mən CD-nin uzunluğunu görməmişdim. Ona görə x-dan getdim. Elə x-in özü verilibmiş. 2 imiş. Belə. Çünki çapda 3-1 41 E variantı. 42-ci sual. Perimetri, yəni ə, olan diqqətsizliklərə görə üzr istəyirəm. Həqiqətən yenə qeyd edirəm. Gözlərimdə bir balaca problem var. Perimetri 7-dən düzbucaqlı trapesiyanın Perimetri düzbucaqlı tapelsen, çörbucaq təpəsindən keçən diagonalı, çörbucaq təpəsindən bax diagonal çəkibdik. Onun üç bərabər yanlı üç bucağı var. Yəni bu tərəf ilə bu tərəf, bu hissələrdə bir-birinə bərabərdir. Daha sonra həmin diagonalın uzunluğunu tapın. Tapaq. Tutaq ki, bura A dursa, bura da A olacaq. Onda bura olar mı? A kvadratı 2. Bərabəryanlı olduğuuna görə bu da A kvadratı 2 olur. Bu şəkildə. Daha sonra həmin diagonalın uzunluğu, bu diagonalın uzunluğunu soruşur. Burdan bir hündürlük çəksək, A-dsa bu tərəf də olacaq mı A? Onda mən bu tərəfi tapa bilərəm. Bu tərəf Pifaqorunu tapsam elə A olar. Çünki bu hissədə bir-birinə bərabər oldu. Bilirsiz niyə? E, Pifaqorunu lap gedək. Baxın bu hissə. Tutaq ki x olsun. X = kök atdı A kvadratı. Yəni 2A kvadratı - A kvadratı kök altında A kvadratı da bərabər A. Görürsüz A-ya bərabər oldu. Bu belə. İndi kvadratın diaqonalı da A kvadratı 2-dir. Perimetri 7-dir. Perimetrin 7, 7 verilib bucaqlardan gedib bura 90 dərəcədə A üçqatda kiçik. Deməli bura da bir-birinə bərabər olacaq da A oldu. Belə. Ə, i̇ndi burada nə aldıq? Perimetri deyir ki 7-dir. Perimetri 7-dirsə tərəflər A, A 2A üçqatda kiçik. Deməli 1 2 3 4. 4-ə üstə gedək. A üçqatda kiçik bərabərdir 7. Deməli həmin diagonalın uzunluğunu tapırıq. A-nı mötəcəx xətinə çıxardıram. Əm 4 + kök atdı 2 = 7. A = 7 / 4 + kök atdı 2. Məxrəci qoşmasına məxrəci azad etsək deməli irrasionallıqdan 7-ni 7 * 4 - kök atdı 2 16 - 4 = 12. 12. Deməli, burada da qalacaq. 4 + kök atdı 2, 4 - kök altında 2, o da bərabər 7 vurulsun 4 - kök atdı 2, 16-dan 2 çıxanda 14. Bu da qaldı 2. Belə, o da bərabərdir 4 - kök atdı 2 / 2. Biz tapdığımız a-dır. Bizdən soruşur həmin diaqonalın uzunluğu. Diaqonalın da uzunluğu ki, Düməli, a üç atdı çiyə bərabərdir. Deməli, a-nın qiymətini yerinə yazırıq. 4 minus kök atda 2 vururam kök atda 2yə bölürəm 2yə. O da bərabərdir 4 kök atda 2 minus 2 bölünsün 2. 2yə böləndə 2 kök atda 2 minus 1. Belə. Varm belə cavab 2 kök atda 2 minus 1. Bundan da bərabər artıq qoymaq məcburiyyətim üçün deyil. Doğru cavab oldu 42 D variantı. Belə əla. 43 nömrəli məsələyə baxaq. Məsələ 43. Bunun demək olar ki əksidir bu məsələ 43. Düzbucaqlı trapesiyanın Bizim düzbucaqlı trapesiyamız. Diqanalı 2√2+1 olub. Onun bərabə üç bərabər yanda düzbucaqlı üçbucağı ayır. Taxta bu ikisi a olsun. Ağar a√2 = bərabər olmalıdı. Həmen bax bu diqanaldır. Diqanalın uzunluğu 3√6-1/8-dir. Belə. Onda buradan a-nı tapsam a = 2√2-1/8√2 ki o da bərabər 16-da √2-yə vururam. 4-√2. Bax belə. A-nın uzunluğunu tapdıq. Deməli bu nə olacaqdı? 4 minus kök atdakı bölək 16. 4 minus kök atdakı bölünsün 16. 2 kök atdakı 2 minus 1 bölək 8. E, olub onu 2 bərabərlə düzbucaqlı üçbucaq düz ayrır. Onu 2 iki arabay yalnız düzbucaqlı üçbucağa aiddir. Mən bura da düzbucaqda. Düzbucaqdursa, heç bayaqçı məsələdə heç bulanı nəzərdən qaçırmışdım. Sadəcə olaraq düzbucaq olduğunu aldım. 2 kök atda 2 - 1 / 8. Onda bir oturacağı tapa bilərik. Oturacağı tapmaq üçün oturacaq taqcı c olsun. C bərabərdir 2 kök atda 2 - 1 / 8 vurmalıyəm kök atda 2-yə. O da bərabərdir 2-ni 2 kök atda 2 vuran 4 - kök atda 2 / 8. Tapdıq. Trapeziyan perimetrin soruşur. Perimetr P bərabərdir tərəfləri Tərəflərinə baxaq. 4 minus kök altında 2 bölək 16. Üstə gələk. 4 minus kök altındakı bölünsün 16. Bundan 2-dən olduğuna görə bu 8 eləyəcək. 8 minus Daha doğrusu 4 minus kök altında 2 bölək 8. Sonra üstə gələk 2 kök altında 2 minus 1 bölək 8 + 4 minus kök altında 2 bölək 8 bərabər 8-də e, müsbət mənfi kök altındakılar getdi. 8^8 4 4-ün də 4-ün də 8, 8-dən 1 çıxanda 7. 8-də 7. Bax, doğru cavab olur 43 D variantı. 44-cü sual. Sual 44. Oturacaqları 10 verilmiş olan bərabəryanlı trapesiyanın diaqonalı yan tərəfə perpendikulyardır. Trapesiyan iti bucağının tangensini tapın. Bərabəryanlı trapesiyadır, düzdür? Bu bərabəryanlı trapesiyadırsa, burada bir hündürlük çəkirəm, iki dənə hündürlük çəkirəm, düzdür? Bura 10dusa, bax bu məsafə olacaq 10. Bu iki məsafə bir-birinə bərabərdir. Tutaq ki, k olsun, bura e olsun. Onda 26dan 10 çıxaram, bölərəm 2yə. 16/8. Bura olacaq 8, bura olacaq 8. 18. Onda AE məsafəsi 18 olar mı? AE məsafəsi olacaq 18. Bax bu məsafə oldu 18. Daha sonra nə deyir bizə? E, Otacaqları 10 və 26-dır. Trapeziyan iti bucağının tangensini tapın. Bax bu iti bucağının tangensini soruşur. Bu hissə 8-dir. Onda düzbucaqlı təpə bu 90 dərəcəli düzbucaqlı təpəsən çəkilmiş CE hündürlüyünü tapa bilərikmi? CE bərabərdir C-nin kvadratı bərabərdir AI vurusu E-dir. O da bərabər AI-nin uzunluğu 18 vur 8. Onda CE bərabər kök altında 18 yazaq 9 vur 2 vur 8 kimi. O da bərabər burdan 3 çıxır vuraq 4 bərabər 12. Bu oldu 12 tangens alfa bax bu bucağın tangens alfasını soruşur. Tangens alfa bərabər qaydaya görə qarşıdakı katetin piti katetə nisbəti. O da bərabərdir 2/3. Doğru cavab budur. 44 D variantı. 45-ci sual. Sual 45. Kiçik tərəcəyi BC = 4. Kiçik tərəcəyi A, B, C, D. BC 4-dür. Bərabər yan trapeziyan iti bucağının A üm təm böləyən yan tərəfi CM = 3, MD = bax belə. CM = 3, MD = 7 parçlana. Bölərsə trapeziyanın böyütürəcəyini tapın. Bu bərabər yanlıdır, düzdür? Bərabər yanlıdırsa deməli çəkilən hündürlüklər bir-birinə mütləq bərabər olacaq. Bunu mən necə düşünürəm? Baxın, bunu belədir. Bunu uzadaq bu xətti belə, uzatdıq mı belə. Bu şəkildə. İndi Acəb bura al alfa atsa, paralel düz xətlər arasında qalan daxil çarpaz olacaqlar. Bu da alfalardır. Bu uzun taxta K olsun. AB tərəfi ABK üçbucaq diqqətlə baxın ABK-ya bərabər yanlıdır. Ona görə də bərabər yanlıdır ki, oturacağı iç bucaqlar, alfa bucaqları bir-birinə bərabərdir. Bax, alfa bucaqlar bərabər oldu. Mən nədən istifadə etdim? Bu da tam böləndən istifadə etdim. Əgər AB 10-dusa, deməli AB bərabərdir BK o da bərabər 10 olmalıdır. Əgər BC hissəsi 4-dürsə, CK-nın uzunluğu və olmalıdır 6 ki, 6+4 10 olsun. Daha sonra burada iki dənə bu üçbucağa boyçdum, bu bura 7-dir. Aha, bu iki dənə üçbucağa baxın oxşarlıqdan istifadə edək burdan. Bizə nəyə soruşur? Böyütəcəyi soruşur. Böyütəcək olsun bir x. Onda 6-nın x-a nisbəti bərabərdir 3-ün 7-yə olan nisbətinə gələ bilərik. Buru olsun 2x də bərabər 2 vursun 7 bərabər 14. Doğru cavab oldu 45 B variantı. 46-cı sual. Sual 46. Belə. Çətin kimi görünən amma asan bir e, məsələ. 46 dəyək. Abisiti trapeziyasın CD yan tərəfi Abisiti trapeziyasla AB CD-də, aha, CD yan tərəfi M orta nöqtəsindən M, M orta nöqtəsindən AB tərəfinə perpendikuly AB tərəfinə çəkilən perpendikulyarın uzunluğu 6 sm-dir. AB bərabərdir 9 Aha, AB uzunluğu 9, sonra verir. CD 8. Olarsa trapeziyan perimetrini tapın. Yan tərəflər perpendikulyllər. Bax belə, AB yan tərəfi, MB perpendikulyllər çəkdik. A-nı M ilə birləşdirəcəm, çünki burada perpendikulylləlik var. Daha sonra indi bizə nə deyir? MB AB-nin uzunluğu 9dur. CD-nin uzunluğu 8-dir. Orta nöqtəsi isə bura olacaq 4. Axı, M orta nöqtəsi 4 4 bu şəkildə. E Perpendikulyarın da uzunluğu 6-dır. Onda mən IM-i tapa bilərəm. IM-i fiqurla tapsam, IM = kök altında 81 + 36 da = kök altında 117 almış oldum. Bura oldu kök altında 117 bu 1-dir. 117. İndi indir. E əslində bu, bu bizə lazım değildi. Əslində bu bizə lazım deyil düzəldeyim. Başqa bir e, yolda gedək. Bax bunu silirəm. Bax bunu sildim. Düzdür? Həmin m nöqtə axı deyir orta nöqtəsidir. M orta nöqtəsidirsə əgər m nöqtəsindən deməli həmin nöqtədən tapəsə orta xəttini çəkirəm. Tapəsə orta xəttini çəkdim. Tapçı bur olsun, A bur olsun, B. Uzunluğu AB 9, aha. E, Onda biz Pifaqorla 9dsa bura olacaq yarısı. Yer, orta xətt də axı 9-un yarısı 4.5, 4.5. Həmin bu orta xəttin uzunluğunu tapa bilərəm. Orta xəttdə olsun C. C bərabər kök altında 4.5-in kvadratı + 6-nın kvadratı bərabərdir 4.5-in kvadratı olacaqdır deməli 6-nın kvadratı 36 üstəgəl 4.5-i 4.5-ə vursaq 20.25 ota bərabər kök altında 56.25 eləyir. 56.25-in də çıxır kökünün altından 7.5. Deməli orta xətt oldu 7.5. Trapezin perimetrini soruşur. Ammaca a+a+b cəmini tapa bilərəm. Orta xəttin qaydasına görə a+b, yəni oturacaqların cəminin yarısı 7.5-ə bərabərdir. a+b də bərabər 2-yə vuran da 15-dir. Deməli oturacaqların cəmi 15-dir. Trapezin perimetri P bərabər oturacaqların cəmi 15, bir yan tərəf 9-u, digər yan tərəf 8-dir. 9+8 bərabər 15 + 17 o da bərabər 32. Doğru cavab oldu 46 D variantı. İndi baxaq növbəti 47-ci suala. Sual 47. ABC trapesiyasının AD bəüyüt üçuğunun təpəsindən qaldırılmış ABCD. Bir də bu balaca çəkim. Bax belə. ABCD trapesiyasının AD, ABCD. İndi keç bu trapesiyanı, bu trapesiyan çətdim. AD böyütəcəyəm A təpəsindən. Böyütəcəqdird AD. A təpəsindən qaldırılmış perpendiküllər qaldırdım. CD-nin uzantısı. Baxın, CD-nin uzantısı oldumu? CD-ni uzatdıq. Uzantısı ilə harda kəsişir? K nöqtəsində kəsişir. Bu nöqtə oldu K nöqtəsi. AK-nın uzunluğu 10. Deməli burada bir 90 dərəcəli bucaq əmələ gəldi. KAB-nin dərəcəsi 30 dərəcə. Deməli bu bucaq olacaq, onda da 60 dərəcə. AKAD AKAD 45. AKAD 45dirsə onda bu dil bucağı da 45 dərəcədir. Tapetsin hündürlüyü. Tap bu tapetsin hündürlüyü, hündürlüyü də elə deyilmi? Bax buna hündürlük çəkirəm. Hündürlük 2√3. Acəb bura 60 dərəcə bucaq qarşısındakı katet 2√3dirsə, onda bura olacaq 2. Belə. Onun kiçik oturacağını tapın. Bura da olacaq 2. Çünki bərabər yanlıdır? Yox, bərabər yanlı deyil. Bura e, bura 45dirsə 45 dərəcədsə burada 45-dir. -də. Əgər bura hündürlük 2 üçqatlı 3düsə, axı bu iki tərəflər bir-birinə bərabər olmalıdı. Budulacaq 2 üçqatlı -3, 3. Bu belə. İndi deyir ki, AK 10. Bu 45 dərəcədirsə, bu 45 dərəcədirsə K. Düzdür? Bu da 45 dərəcədirsə, üçbucaq AKD-də AK bərabər olar mı AD-yə? O da bərabər 10 olmalı. Tutaq ki, bu da olsun x. 2 + x + 2/3 = 10. Burdan x tapanda 10-2/3 = 8 - 2/3. Doğru cavabı alıram, 47, A variantı. Bax bu trapesiyalı sonuncu məsələlərdir, nisbətən çətin olur. Ona görə də mən bunların hər birinə həll etməyə çalışım. Bu belə. Davam edək 48 nömrəli məsələ ilə. Məsələ 48. ABCD düzbucaqlı trapesiyasında BAD 90 dərəcə. BAD 90 dərəcədir və BC 32. BC kiçik oturacaq 32-dir. AC perpendikulyardır BD-yə. Diagonalar bir-birinə perpendikulyarsa, onda mən burdan bax belə C nöqtəsindən paralel BD-yə paralel keçirəm. Onda bu da bu bucaqla 90 dərəcə əmələ gələr. İndi AC-nin BD-yə AC AC-nin BD-yə olan nisbəti. AC-nin uzunluğu məsələn 4 kis isə, BD 5 kis isə, CK də olacaq 5 kis. AD-nin uzunluğunu tapın. AD-nin uzunluğunu tapın. Ə e, bura əgər 32dirsə, bax bura 32dirsə, burada olacaq 32. Parallelogramın qarşı tərəfləridir. Bu şəkildə. Ə e, onda bu, bir dəqiqə. Başqa nəniyə bilərik? Aha. 5K. Düzbucaqlıq bucaqdan gedə bilərik də. Düzbucaqlı trapesiya, aha. BC 32 B BD düz yazdım mı? Aha 4 kız bu olmalıdır 5 kız bu da oldu 5 kız. Onda ben A məsəl üçün olsun yeni tapa bilərəm Pifaqordan. AY bərabərdir kök altında 16 x kvadratı biliyorsun. 25 x kvadratı o da beraberdir. 30 kök altında 41 x. Kök altında 41 x. Yox, bu tərəfdən qurmaqla alınmayacaq. Gəlin biz digər tərəfdən qurbal alaq bu e, belə deyim, e, məsələni. Baxın, burada çəkiyim, digər tərəfdə quraq. Çünki burada görürəm ki, alınmayacaq. Mənə lazımdır hündürlük olan tərəf. Hündürlük olan tərəf lazımdır. A, B, C t. Diqranlar perpendikullardır. Düzdür? Bu bir diqənal. Burada digər diqənal. Diqranlar perpendikullardırsa, onda bax bunu uzadıram. AS-yə parallel beşin uzunluğunu 32 verib, düzdür? Oldu 32. Onda bu məsəl üçün k olsun. Bu k olacaq 32. 32. Bu hündürlükdə axı. Burada olacaq 90 dərəcə. qaydaya görə 90 dərəcə. Baq, bunu artıq izah etmişdik. 90 dərəcə. 90 dərəcə 32. Burada olsun hər hansı bir, məsəl üçün x. Nisbətlər verib bizə. AC-nin AC elə AB deməkdir. 4k 4k. 4K. BD də olacaq 5k. 5k. 4k və 5k. Onda gəlin ə, ə, metrik münasibətlərdən gedək. 4k-nın kvadratı, yəni 16k kvadratı bərabərdir 32 vurulsun 32 + x-ə. Belə. Burda qaldı 2. k kvadratı - 2 2 is bərabərdir 64. Bəs başqa nə edə bilərəm? Düzbucaqlı təpəsindən çəkilmiş hündürlüyü də tapa bilərəm mən əslində burada. k kvadrat bərabər 2 vurulsun heç yazmıraq heç ixtira aparmırıq ixtira aparmırıq baxın 16 16 k kvadrat bərabər 32 vurulsun 32 + 2 belə burdan da 25 k kvadrat bərabərdir deməli x vurulsun 32 + x 32 + x gəlin bunları tərəf-tərəfə bölək 32 + x-lər getdi k kvadrat kvadratlar getdi qaldı 16 bölünsün 25 bərabər 32 bölünsün 2x də qaldı 2 iki, x də bərabər 50. X-i tapdıq 50. Bizdən AD-ni soruşurmu? AD-ni soruşur. O AD də bax həmən bu oturacaqdı də. X-ə işarət etmişdik. Doğru cavab oldu 48 E variantı. 49-cu sual. Baxaq 49-cu suala. Nə deyilir? ABC düzbucaqlı trapesiyasında BC 5, AD 7. AD 7, bucaq də 45 dərəcə. Onda belə perpendiküllər e, hündürlük çəkirəm. Bu hissə olacaq 5, bura olacaq 2. Onda hündürlük 45 dərəcədirsə bura da 45 dərəcə. Bu ikisi bir-birinə bərabər olduğuna görə 2 AB də olacaq 2. Doğru cavab oldu 2. 51-ci sual. Orta xətti 6, yan tərəfi isə 8 olan bərabər yanlı tropesiyanın perimeterini tapın. Yan tərəf 8, 8, vurulsun A, vurulsun B. Deməli A + B-ni 2-yə böləndə orta xətti verməlidir bizə 6. A + B = 12. Onda perimeter 8 + 8 + oturacaqları cəmi 12 = 28. Doğru cavab olur 28. 53-cü sual. ABCD trapesiyasında baxaq. Deməli 45 dərəcə, BC 3. BC 3 üçsə AK də 3 olacaqdır. AD 5-dirsə, deməli KD olacaq ki, CK də 2, AB də 2. Bu belə. Bizə CK-nı soruşur, CK olacaqdı 2, belə. 55-ci sual. ABCD trapesiyasında AC və BD diaqonallar o diaqonallar və onların kəsişmə nöqtəsidir O. BC 50 dərəcə. Bərabər yalanı imiş. BAC 50. Bax bu 50 dərəcə. Daha sonra AC-ni 70. AC-di. Bura 70 dərəcədirsə bu belə. SEO-nin dərəcə ölçüsünü tapın. Bərabəryan təpəyisə. Bax bu indi bərabəryan təpəyisə biz nəyə bilməliyik? Bilməliyik ki, bu AO OD-yə bərabərdir. Bu ikisi bir-birinə bərabərdir. Ta ki bura alfadsa, bura da alfa olmalıdır. Bu şəkildə. Onda bax bu bu ikisi də bir-birinə bərabər. Bu burdadakı bu tərəflər də bir-birinə bərabər. Budakı beta dursa, tutaq ki bu da betadır. Bu şəkildə. Onda bu alfa elə beta-ya bərabərdir. Deməli bura beta alfa 57. Bax budakı beta bucağı alfa bucağına bərabərdir. Deməli, mən burdakı beta-nın yerinə alfa-nın yerinə beta yaza bilərəm. Beta beta. İndi həll edək, keçək həllə. Bizdən COD-ni soruşur bax COD bax bu bıçağı soruşur içini qaralayaq hazır bıçağı soruşur soruşursa eee bir dəqiqə fikrimi unutdum fikrimi unutdum eee əgər bura 50 dərəcədirsə ACD 70 ACD elə bizə 70 Bura 70 dərəcədirsə, onda bura olacaqdır. Eləcə də bax bura da olacaq 70 dərəcə. Bu belə. Çünki beta beta 70 70 bərabər bərabər yalanı da axı. Bu B bucağı C bucağına bərabər olmalıdır. Bərabəryanlı çörbə bərabəryanlı tapese n çörbucaqları da bir-birinə bərabərdir. İti bucaqları da bərabərdir. Onda bura da olacaq eləcə də 50 dərəcə. Bura 70, bura 50-dirsə 180 - 120 o da bərabərdir 60 dərəcə o da bərabərdir 180 minus 120-ni hardan aldım? 70 plus 50. O da bərabərdir 180 minus 120 bərabər 60 dərəcə. Doğru cavab olur 60 dərəcə. 56-dır. 57 də bunun kimidir. 56 də bunun kimidir. 57-dir. Sahəsi 12 üçqatdan 10 bərabəryan trapesiya çəkirəm. Sahəsi 12 üçqatdan yan tərəfi 6, yan tərəflə böyütəcə ağırlıx arasındakı bucaq böyüt və açı arasındakı bucaq 30 dərəcədir. Yəni bu iti bucaq 30 dərəcədir. 30 dərəcə, dərəcə bucaq qarşısında olan katet ipetonzun yarısına bərabərdir. Bu olsun 3, bərabər yanlışdır. Bura olacaq 3 x 3. Burada 3 x 3, prosn x, prosun x. Trapezin diaqonalını tapın. Diaqonalə baxaq. Bu tiperə bərabər yanlışdır. Bura həmişə orta xəttdir. Bax bura orta xəttdir. S bərabərdir Orta xəttdən gedək indi burdan. 6 3 6 3. Dəqiqə yan tərəfə 6, yan tərəfdə böyük tərazə açıçı bucağı deməli 30 dərəcə. Yaxşı, belə gedək. Sahəsi 13 çatda 10dusa, bərabərdir. Oturacaqların cəmi 2x + 6√3 bölürəm 2-yə, vururam hündürlük 3-nə. Çək. 12√3 çatda 10 da bu, aha, doğrudur. İndi burdan yazıram 12√6 altında 10 = 3-nə ixtisar getsə 4 qalacaqdır. Bax bunun 3-nə 12 getsə qalacaq 4. Kök altında 10 bərabərdir x + 3 kök altında 3. X-i tapsam 4 kök altında 10 - 3 kök altında 3 olar. İndi bizə soruşur bərabəryan trapeşinin diaqonalını. Bax bu. Bu diaqonalı soruşur. Düzdür? Bu diaqonal bu hündürlük 3 taxı, bu digər hündürlük də deməli opsi hündürlük də 3 olmalıdır. Bu oldu 3. Diaqonal bərabərdir hündürlüyün kvadratı Üst + bax bu Katet. Bax bu istəni tapaq. Bu olsun məsələn 3 kök altı 3 + x olmalı. Düzdür? 3 kök altı 3 + x-imizin qiymətini tapmışam. 4 kök altında 10 - 3 kök altı 3. Müsbət - 3 kök altı 3-lər getdi. 4 kök altı 10 qaldı. Bu uzunluq 4 kök altı 10-dur. Onda d = 9 / 16 160 kök altında 169 o da bərabər 13. Doğru cavab oldu 13. Bax belə. 58 də bu tiptə məsələdir. İndi 59-a baxaq. Sual 59. Nə deyir? ABC trapesiyasında bir dəqiqə bu buzanı bir rəsm. ABC trapesiyasında Bucaq B-nin adı, adı e, CD-si B-si 2 alfa, BC-nin uzunluğu 5, CD-nin uzunluğu 7 olarsa, AD-ni tapın. AD-ni tapın. 5, 7, alfa, xalfa. Deməli, e, bu olacaqdı. Bucaqlardan gedəkmi? birinin biri, ikidəfə böyükdür. Burada biz siz necələyə bilərik? Burada bərabər yanlı tapestdan çapət edə bilməz. Yəni biz yaza bilmərik alfa 2 alfa. Yəni bu bucaqların cəmindən heç çapət edə bilməz. Nə niyə? Gəlin bu həmin bu C tapəsindən AB-yə parallel çəkək, həm də təm, böl təm, böl təm bölən olsun. Təm böldüsə alfa alfa. Bura alfa dsa bura da alfa olacaq bu şəkildə alfa alfa. İndi bax bu bərabərdir axı. Deməli bura 7dir, bura 5dir. Ədəd olacaqdı mə? Ədəd = 5 + 7 = 12. Ancaq belə də bilərik. 12 doğru cavab oldu, 12. Daha sonra 61. Bərabəryanlı trapesiyanın iti bucağının bərabəryanlı trapesiyanın diagonalı diagonal çətik. Deməli alfa alfa, deməli burada olacaq alfa. Çünki daxil çarpaz bucaqlar var. Deməli bu iki tərəf bir-birinə bərabər oldu. Və yan tərəflərə perpendikulyardır. Yan tərəflərə perpendikulyardırsa bax bura da 90 dərəcə bucaq əmələ gəlibdir. Daha sonra trapeziyanın perimetri 15 üç adda 3 olarsa, deyir, diaqonalını tapın. Trapezin perimetri, sahəsinə baxın. Bura alfadırsa, deməli bura olacaqdı. E, belə deyək də, bərabər yanlı da axı bu 2 alfadırsa, bura da 2 alfa olmalıdır. İndi bura baxın. Diqqətlə bu üç bucaqlara baxın alfa 2 alfa 2 alfa + alfa = düzbucaqlı üçbucağın düz iti bucaqlarının cəmi 90 3 alfa = 90 alfa = 30 bura 30dusa bura olacaq 60 dərəcə bura da oldu 30 dərəcə indi gedək bu tutaq tərəf adır bura da a olacaq daha sonra bu bərabər yanlatsa bura da adır düzdür a dursa 30 dərəcəli 30 30 60 bura oldu 120 dərəcə. Bura olacaq a kök altı 3, /3. qaydaya görə a kök altı 3. a kök altı 3. Onda biz bax bunu bunu silirəm. Bunu tapa bilərəm. Hipotenusu tapa bilərəm. C olsun məsəl. C = kök altında a kök altı 3. 3a kvadratı 2a. 2a. Pifaqordan tapdım 2a. Onda bunun perimetri deyir 15 kök altı 3. 2 3 4 5a. 5a = 15 kök altında 3. a da bərabər 3 kök altı 3. Dəqiqalara soruşur. D = a çatda 3 olduğuna görə 3ə çatda 3i vururam kök çatda 3ə də bərabər 9. Doğru cavab oldu. 9. 63-cü sual. Tapetən deqanlları onun böyütəcəyini kiçik bucaqların yarı bölür. Aha. Bax bura alfa, alfadır. Bura beta, betdadır şəkildə. Trapeziyan perimetri 50, oturacaqların fərqi 10 olarsa, ıı, onda bura alfa dəsə, bura da alfa, bura betdədəsə, burada olacaq betda. Aha, burada bilsiniz nə aldıq? Betda, alfabeta, alfabeta. Alfa, Buradan alırıq ki, bu bərabər yanlı trapeziyəymiş. A, a, bura da a olacaq, bu da olsun b. Perimetri, yəni 3a işte, + b = 50, oturacaqların fərqi b - a = 10'dur. Gəlin tərəf-tərəfə çıxaq tərəf-tərəfə çıxanda 4a = 40, a = 10. Böyütürəcəyi tapın, b-ni soruşur. b də bərabərdir 20. Doğru cavab oldu. 63 20. Bir dəqiqə cavaba baxım, qeyd olunmayıb burada cavabı. Bəli, doğru cavab oldu. 20 doğru cavabdır. İndi 65-ci sualla baxaq. 65-ci sualda 7 düzücaqlı ab-stil trapesiyasının D iki kanallar qarşılıqlı perpendikulyallardır. Qarşılıqlı perpendikulyallarsa onda düzbucaqlı trapesiyada AD-nin kvadratı qaydaya görə bərabərdir DC vurax AB yaza bilərik. AB-nin uzunluğu 18, AD-nin uzunluğu 12, DC-ni soruşur, x olsun. DCx-dirsə, onda belə deyək də 12-nin kvadratı bərabər x vurax 18x-də bərabərdir. 12-ni 144 bölək 18 o da bərabər 8. 65 doğru cavab oldu, 8. 66 də bu tipdə məsələdir. 67-yə baxaq. 67 bunun tərsidir də. Diagonalları qarşılıqla perpendikulyar düzbucaqlı trapesiya. Ha perpendikulyarlar, həssi yanalları belə perpendikulyar olarsa, indi otacaqları 3 və 27-dir. Bu da olsun hündürlük. Hündürlüyünü soruşur. h kvadrat bərabər 3 vur 27 bərabər 81. h bərabər 9. Doğru cavab olur 9. 68-ci sual. Diagonalları qarşılıq perpendik 68-ci sualda bunun kimidir. Düzbucaqlı trapesiyanın kiçik oturacağı Baxın, çiç oturacaq verir bizə e, 68 yazıram. 4, bura 4-dür. Hündürlük 6-dır. Böy ölçəyəcəyini soruşur, x olsun. 6-nın kvadratı bərabər 4 vur x. x də bərabər 36-nı 4-ə böləndə 9. 9 cavab olur, yenə 9. 69-cu sual. Diqonalı diqonalı 26 69. Hündürlüyü 10 olan trapesiya. Düz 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 çapır deyil, de. Deqonalda 26-dır. Tutaq ki bu deqonal olsun 26. Hündürlüyünü çəkirəm. Hündürlüyü 10-dusa, onda bu bax bu məsafə olacaq 24. Bu belə. Böyütəcəyin uzunluğu, kiçik oturacağı 13. 13-süsə, 13-sə. Burdan bir perpendikulyar endirirəm. Bax burdan bir hündürlük endirirəm. Bu məsafə olacaq 13. Axı bura 24 idi, bura olacaq 11, onda bura da olacaq 11. 24 və 11. Böyütəcəyin uzunluğu a = 11 + 13 + 11 e, 22 bir dekə 24 35 doğru cavab oldu 35 70 nömrəli məsələyə baxaq. Məsələ 70. Hündürlüyü 8 hündürlüyü 8 verib. İti bucağının tangensi 2. Bax bu alfa O deməkdir ki, 8-in hər hansı bir, yəni tangens alfa bərabərdir qarşıtcı katetin piti katla nisbəti. O da bərabərdir 2. Sekanın uzunluğu 8 bölünsün KD bərabər 2diksə KD bərabərdir 4. Buradan tapdıq 4. Düzbucaq təpəsindən çəkilmiş hündürlüyün xassəsinə görə CK-nın kvadratı bərabərdir AK vurulsun KD. 64 bərabərdir 4 vurulsun KD. KD bərabər 16. Buruldu 16, tapdıq. Bu trapezin böyütürəcəyini tapın. Böyütürəcək də 16 + 4 bərabər olacaqdı 20. Doğru cavab oldu 20. 71 də eyni ilə bu tiptə məsələdir. Baxaq 72 nömrəli məsələyə. Oturacaqları 12 və 20 olan bərabəryanlı trapeksin diaqonalı bunçu və 20 oturacaqları bərabər yanlıdır. Bura olsun 12, onda bura da olacaq 12. 20 - 12 bölünsün 2 bərabər 4. Bu tərəflər olacaq 4 4 bərabər, çünki bərabər yanlı olduğuna görə. Yan tərəfi deyir, e, deqanalı yan tərəfə perpendikullardır. Aha, burada bir 90 dərəcəli bucaq amələ gəlib. Onda mən burada hündürlüyü tapa bilərəm. h bərabər h kvadratı bərabərdir. Bax bu uzunluqdan, bu uzunluğun e, hasilidir. 16 vurulsun 4 bərabər 64 h bərabər 8. h oldu 8. İti bucaq alfadır. Bucaq olsun alfa, tangens alfa bərabər iti bucağın tangensini soruşur. Qarşıçı katetin, kiçik katetə nisbəti bərabər 2. Doğru cavab olur 2. İndi davam edək. Növbəti ətraflı yazılı cavab tərəfindən tapşırıqlar 76. İti bucağı 60 dərəcə, oturacaqları 20 və 13 olan bərabəryan tapırsanız, perimetrini tapın. 76 trapesiya iti bucağı 60 dərəcə, oturacaqları 12. Bərabər yanlıqdırsa 12-dirsə, onda bura da olacaq 12. Böyük oturacağı 20-dsə 20 - 20 12 bölünsüncə bərabər 4. 4 4 bərabər yanlıqı da. İndi baxaq, bu istərlə də bir-birinə bərabər olmalıdır də. 30 dərəcə bucağının qarşısında duran katet 4-dürsək, ipotenu 8, 8, 8 hündürlük olacaq 4/3, 4/3. Trapesiyan perimetrini tapın. P bərabərdir 8+8+12+20. 30+40=48. Doğru cavab olur 48. 78-ci sual. Sual 78. AB-də trapesiyasında, deməli, e, B-nin bərabərdir MP-o da bərabərdir e, AP-yə. C-nin bərabərdir NK-o da bərabərdir KD. BC-nin uzunluğu 2x+8. Qaydaya görə, bax bu x trapesiyada, bax bu trapesiyaya baxın. Ha trapesiya. İndi mən deyəcəm indi ha trapesiya. B, C, K trapesiyasında. Orta xətt də bu ol ki. X bərabərdir y bölünsün 2 bölünsün 2-yə. Bu belə. Y-i buradan tapa bilərəm. İndi bu trapesiyada yenə orta xəttdir burada. Y-i tapa bilərəm. Y bərabərdir x + 8 bölünsün 2. İndi bunu necə tərəf-tərəfə bunu hesab, hesablayaq.

Nəyisə fitdim. Mən, mən də nəyisə fitdim. X və y-ni tapın. 2 bölünsün x + y = 2. Aha. 48 düzdür. 4 4 4 və 2x - 2. 2x 2, 2, 2, 2 vuraq 4, 4, 4 və 6. Məncə 4 və 6. Bir dəqiqə cavaba cavaba baxım. Bəli, doğrudur. 4 və 6. 4 və 6 doğru cavab oldu. Belə bu qaydadan tapa bilərsiz. İndi baxaq 79 da bu tipdə məsələdir. 80-ci suala baxaq. Sual 80. P-nin AD-yə olan nisbəti 3/4. Yəni bu bərabər yanlıdırsa, bura 3x istisə, AD cəmi 4x isə, deməli bura 0.5x-dir. Burada 0.5x. Nəyə görə 0.5x yazıram? Deyirəm. Baxın, bura 3x istisə, bura 0.5x, 0.5x. Çünki 0.5-in üstündə 0.5-dəndə bililir 3 üstə 1-cəndə 4-ü verməlidir. AC-nin kvadratı ilə AB-nin kvadratından çıxanda bizə 48 verir. Mən hələ burada biz C-nin AC hardaydı? Hə, o, AC. Əvəzən mən burada C-ni tapa bilərəm. CM hündürlük kvadrat bərabərdir? Yox. CM bərabər yanlışdır. Başqa heç nə verməyib. AC-nin kvadratından AB-nin kvadratını çıxanda Belə gedək. Bu hündürlük hər ikisində eynidir, düzdür? Bərabəryanlı olduğuna görə. AB-nin kvadratını tapsam mən burada. AB-nin kvadratı bərabərdir e, AB-nin kvadratı bərabər 0.25x-in kvadratı + h kvadratı CD-nin kvadratı bərabərdir. CD-nin kvadratı bərabərdir e, yenə 0.25-in x-in kvadratı indi də yox. Burada nəzərə almayım. AB-ni tapdım. Bir də bax burda nəyə tapım? AC-ni tapım. Çünki mənə AC-ni tap verilibdi. AC-ni tapıram. AC-nin kvadratı bərabərdir. Deməli 0.5-in sürçkəndə 4.5-in kvadratı. 4.5 x-in kvadratı. 4.5-in kvadratını hesablayaq. Bir dəqiqə. Hesablayaq görə nə çıxır? 4.5 vur 4.5 20.25. 20.25 x 20 20 kvadratı + bir də h kvadratı. h-nin kvadratı. Bu belə. Bu belə. Deməli, bir bucaqdan istifadə elədim. Bax, burdakı düzbucaqlı üçbucaqdan AB-ni aldım. Bir də ki, bir də ki, baxın, budakı düzbucaqlı üçbucaqdan AC-ni tapdım. AC ipetonuz və AB AC hərci ipeton rolundadır. Onda burada nə bizə verir? AC-nin kvadratı, yəni 20.25x² + h²-dan çıxanda AB-nin kvadratı 0.25x² - h²-dan çıxanda 48 qalır. Müsbət mənfi h kvadratlar getdi. 20.25-dən 0.25 çıxanda 20 qalır. 20x² = 48, 4-ə böləndə 5x² = 12, x də ə, x kvadratda बराबरdir 48-i fərqi yoxdur. Elə 20-yə böləndə 2.1, 12-ni 5-ə böləndə 2.4 x kvadratda oldu 2.4. Orta xəttin uzunluğunu soruşur bizdən. Bu təpiplə də hesab səf olub 12 tam 125 olmalı. Çünki 0.5-in üstü 3.5-də əlanda 0.5-in üstü 3-də 3.5 kvadratı 12 tam 125. E, Burada bir, bir tam Burada qalacaq, 10, 12 tam 125, bu da qalacaq 12. 12x2 = 48, x2 = 4, x = 2. x = 2-dirsə p im 3x b-si üçbucaq olacaq. BC-ni tapaq. 3 vuraq 2 = 6. Adədə 4x2 də xətt 4x2 4 vurulsun 2 4, 4, 4 ki, bərabər 8. Orta xəttin uzunluğu, orta xətt bərabərdir oturacaqların cəminin yarısı. 14 yarısı 7. Doğru cavab oldu. 7. Bax belə. Və sonuncu 82-ci suala baxaq. Divar sadının uzunluğu ə, nə deyir? Bizə divar sadının uzunluğu 15 sm olan rəqqası. Uzunluq 15 sm. Bax burdan bura qədər məsafə 15 sm-dir. Belə nəzərə alım. İti xəttin aşağı səthindən 1 santimetr məsafədə dayanır. Bax bu uzunluq olacaq 1. Bunu yadda saxlayın. Əgər bura 15-dirsə, deməli burdan bura qədər olan məsafə nəçə olacaq? 16-dır. Daha sonra ə, bizə başqa nə deyir? Bu bacı lazım deyil. Hərəkət xəması bu məsafə ən çox 7 santimetr, ən çox 7 santimetr. Aha. Və ən çox 7 santimetr. Yəni bax burdan bura qədər məsafə. Bu ikisini birləşdirək. Ən çox yəni 7, yəni buradan bura qədər məsafə olur 7. Ağac bura qədər məsafə bitsə bu hissə olacaqdı. 7-dən 1 çıxanda 6. Bu belə. Bunu belə yazdıq. Daha sonra digərt tərəfdə eyni şeydir də. Buna görə deyir ə, ən çox 7 olur. Cəmi 15-dirsə bu 15-in deməli 6 7 8-ini yazmış 7-sini yazmışam dəmi 15dirsə 15dirsə bax bu AB məsafəsi 15dir. Bura qədər məsafə əgər 6dirsə burdan bura qədər məsafə olacaq 9. 9. Bax belə bu məsafə oldu, hündürlüyü tapdıq 9. Ney niyə? Deyir ki, məsafəni, N və nöqtələr arasındakı məsafəni, NV N nöqtələri arasındakı məsafəni. N və N verməyib, özüm adlandırım qoy bu. Bu olsun M, bu olsun N. Məsafəni tapın. Axı divar saxtın uzunluğu 15dirsə Bu da 15 olacaq. Nə fərq var? Ki? Eyni uzunluqda e, deməli divar saatıdır da. Yəni hərəkət edir. Onda Pifaqordan mən bu tutaq ki, MO-nu tapa bilərəm. MO = ON = kök altında 15-in kvadratı minus 9-un kvadratı o da bərabər. 225-dən 81 çıxıram, o da bərabər 12. Bura olacaq 12, bu da olacaq 12. Onda MN-in -E uzunluğunu soruşur. MN = 12 + 12 = 24. Doğru cavab oldu, 24. Bu qədər. Diqqətinizə görə sağ olun.